istehlakçıların aldıqları malları müxtəlif səbəblərdən geri qaytarması zamanı satıcının həmin malı qəbul etməməsi ciddi problemlərdən biridir. Son dövrlərə qədər alınan mallar geri qaytarılmır kimi elanlara demək olar ki, hər yerdə rast gəlirdik. Hazırda bu tipli elanlar yığışdırılsa da, hələ də aldıqları malları geri qaytarmaqda çətinlik çəkən insanlar var. Apteklərdən alınan dərmanların keyfiyyəti alıcıları qane etmədikdə, qüsurlar aşkar edildikdə ya da həmin dərmana artıq ehtiyac duymadıqda həmin malları geri qaytarmaq bəzən problemə çevrilir. Belə ki, satıcı malın başqası ilə əvəz edilməsi, geri qaytarılması tələbi ilə razılaşmadıqda alıcılar xoşagəlməz hallarla rastlaşırlar. İstehlakçılar isə öz hüquqlarını lazımi səviyyədə bilmədiyindən zərər çəksə də vəziyyətlə barışmalı olurlar. İşlətməyib nətərin məsələn apteklərin o qaydada olsa məncə götürərlər, qaytararlar. Girədi, hazırladım, almışam da bunu qaytarmaq istəmirlər. Yəni bir şeylər var. Gərək işlətməyəsən də, işlətməyən götürürlər, işlədən yox. Müsahibimin sözlərinə görə vətəndaşların aldıqları bəzi dərmanlar 3 gün ərzində qaytarırlarsa onu geri götürürlər. Əgər 2-3 gün evdə saxlayıblarsa, hər dərmanı geri götürmək mümkün olmur. Çünki əksər vaxt soyuducuda saxlanılan bəzi dərmanların geri alınmasına icazə verilmir. Əgər dərmanın ağzı açılmayıbsa, aptekdən alınan vəziyyətdə geri qaytarılırsa, gətirilirsə, yəni belə qaytarılır. Ancaq elə dərmanlar da var ki, soyuducuda saxlanılan dərmanlardır ki, olur da soyuducudan çıxdı, müəyyən şəraitdə saxlanmalıdır. Onlar hər şəraitdə saxlanmır, tərkibi dəyişilir, təsir edici maddələr dağılır deyə, onlar geri qaytarmaq mümkün olmur. Ancaq bu cür məqamlarda əczaçıların da dərmanları qaytarmamaqda özlərinə görə səbəbləri var. Belə ki, qaytarılan dərmanların qaydalara riayət olunmadan saxlanılması sonradan digər alıcının da həyatını təhlükə yata bilər. Apteki də qaramalı deyil, qaytara bilməz axı. Sən aparıb 2 gün istə saxlamısan, yəni bu sabah onu kiməsə vermək şey var. İstehlakçısı seçim edərkən səhv edə bilər, belə hallarda qanun səhvini düzəltmək üçün istehlakçıya imkan yaradır, lakin malı dəyişdirmək üçün qanunla alıcının da öhdəlikləri müəyyən edilib. Belə ki, dəyişdirilməsi üçün malın etiketi, yarlığı pozulmamalı, görünüşü qorunub saxlanılmalı, malın həmin satıcıdan alınmasına dair sübutlar, yəni kassa çeki qəbzlər olmalıdır. Qaydalara əsasən istehlakçının malı dəyişmək tələbi dərhal yerinə yetirilməli, zərurət olduqda onun keyfiyyəti müvafiq tələb verilən andan 14 gün müddətində yoxlanılmalı və ya tərəflər arasında razılaşdırılmış müddət ərzində dəyişdirilməli və ya malın dəyərinin məbləğini qaytarmalıdır. Ancaq dəyişdirilməyən və geri qaytarılmayan dərmanlar da mövcuddur. Xəstəyə o dərmanları satanda onlar bir neçə gün sonra gətirirlər və deyirlər ki, bunu istifadə etməmişik və bu dərmanı qaytarın. Biz təbii ki, onu qaytara bilmirik, çünki o xüsusi olaraq soyucularda müəyyən şəraitdə saxlanmalıdır. Digər dərman preparatlarını isə qaytarmaq mümkün olur. Siropun öz rəngi dəyişilməyibsə, məhlul qatılaşmayıb və durulaşmayıbsa, onu biz qaytara bilirik. Əgər yox, tamlıq pozulubsa, təbii ki, biz onu qaytarmırıq. Bu da müəyyən gün ərzində ola bilər, müəyyən vaxt ərzində, yəni 2 həftəyə qədər biz onu qaytara bilirik. Düzdür, müəyyən dərmanların geri qaytarılmasında yaranan bəzi anlaşılmazlıqlar başa düşüləndir. Ancaq əczaçılar da bu məqamlardan su istifadə edərək bütün dərmanlara tətbiq etməməlidirlər. Çünki belə olduğu təqdirdə artıq istehlakçıların da hüququ pozulmuş olur. Alıcılar isə bir mənalı şəkildə dərman alarkən apteklərdən qəbz tələb etməlidirlər ki, alınan məhsulların tarixini qarşı tərəfə məhz həmin qəbz vasitəsilə sübut edə bilsin.